Dostlar salam, akşamınız hayır olsun. Önemli bir anonsu sizinle paylaşmak için bu videonu lente alırım. Bildiğiniz kimi 3 ildən çoxdur bir müddətdir ki videolar hazırlayıram. Elmi videolar, maraqlı mövzulara cavab axtarıram, qeyri-adi mövzulara, müxtəlif elmi nəzəriyyələrə. Uzun zamandır ki bir qərarım var idi. İnsanlar soruşmuşdu, müraciət eləmişdi. Bu jurnalist karyerandan bağlı da videolar çəkməyini istəyərdik. Əslində bu mənim öncəki də bir qərarım idi. Sadəcə bunlar üst-üstə düşdü. Sonra da şəxsi həyat, bir sıra məsələlər. Qərar verdim ki, artıq siyasi mövzular, gündəm mövzular, jurnalist kariyeramla bağlı da videolar paylaşım. Zaten siyasət hər birimizin həyatına təsir edir bu və ya digər şəkildə, peşənizdən asılı olmayaraq. Ona görə də inşallah bugündən sonra gündəm xəbərlər, analizlər, eyni zamanda ən önəmli məsələlər, yəni Azərbaycanımızın taleyi üçün, taleyi üçlü tarix məsələləri də inşallah yəni araşdıracağam. Bir də yeri gəlmişkən bugün 29 Ekim qardaş türkəmizin bayramıdır, Cümhuriyyət bayramı. Türkiyədəki dostlarımızı da təbrik edirik. Ürəkdən inşallah onlar üçün hər şey uğurlu olsun. Onların sevincinə biz də sevinirik. Necə deyirlər, biz nə qədər onlarıqsa, onlar da o qədər bizdir. Sağ olun, inşallah növbəti videolarda görüşənədək.